Valideynlere seçim verilir ki, yani həm distantı seçə bilərsiniz, həm də ki, ani təhsilə yəni qayıda bilərsiniz. İkisindən birini seçə bilərsiniz. Bunun üçün təbii ki, ərizə ilə müraciət etmək lazımdır. Bəs bax, belə olan halda müəllimlərin gücü çoxalacaq, azalacaq, bəs valideynlər hansı təhsilin tərəfdarıdırlar? Ənənəvi yox, ənənəvi yoxsa ki, distant təhsilin? Hansını seçirlər sizcə? Vaxta sürətimiz var, gəlin baxaq. Bugündən etibarən Bakı, Sumqayıt şəhərləri və Abşeron yarımadası, eləcə də bütün ölkə ərazisində ibtidai siniflər, məktəbə qədər hazırlıq qrupları və ictimai əsaslı məktəbə qədər qrupların əyani təhsili qismən başlayıb. Böyük şəhərlərdə həftədə 3, digər bölgələrdə sıxlıq imkan verdikcə həftədə 4 və ya 5 dəfə olmaqla tədris prosesi bərpa olunur. Ənənəvi dərslərin mərhələli şəkildə bərpa olunması ilə yanaşı distant təhsil də davam edir. Övladını məktəbə göndərib göndərməmək seçimi isə birbaşa valideynlərin asılıdır. Əgər valideynlər övladların bursa yoxlamasından narahatdırlarsa, onlar məktəb ərizə ilə müraciət edib, yəni müvafiq blankı doldurduqdan sonra övladların məsafədən təhsildə iştirakinə, belə deyək ki, razılıq vermədilər. Valideynlər və şagirdlər arasında apardığımız sorğunun nəticəsində məlum oldu ki, çoxu ənənəvi təhsil sistemindən yanadır. Distant təhsil tərəfdarısınız yoxsa ənənəvi üsul? Məktəbdə ənənəvi təhsilin tərəfdarıyam. Çünki həm müəllimlərimizlə canlı ünsiyyət qurmaq fürsətimiz olur, həm də ki, dərslərdə öyrəndiyimiz nəzəri bilgiləri məktəbdə tətbiq eləməyə fürsətimiz olur. Fikrimcə, ənənəvi təhsil daha yaxşıdır. Ənənəvi tədrisin tərəfdarıyam hər bir halda. Onlayn təhsil yoxsa ənənəvi təhsil? Məncə ənənəvi təhsil daha yaxşıdır. Şimdə uşaqlar məktəbə gedirlər, onda məsələn daha çox şey öyrənirlər də, baxmaq. Aşağı sinif şagirdləri də dərslərin məktəbdə keçirilməsini istəyirlər. Səbəbini isə bu cür izah edirlər. Adın nədir? Məhəmməd. Məhəmməd, onlayn təhsil yoxsa məktəbdə təhsil? Məktəbdə təhsil. Nəyə görə? Çünki məktəbdə olanda dərsi başlanında belə daha rahat insan başa düşür. Müəllimlər insanın qabiliyyətini daha yaxşı bilə bilmir. Amma məktəbdə olanda kimin necə dərs oxuduğunu başa düşə bilir. Ənənəvi yaxşıdır, çünki sinif yoldaşlarımızı canlı görə bilirik. Həm də ki, dərsi müəllim qarşısında olanda lap yaxşı öyrənirik. Məktəbdə daha yaxşıdır, çünki heç olmasa biologiyada və ya fizikada orada mikroskopdan baxa bilirik, maraqlı şeylər edirik. Amma onlayında heç nə eləmirik. Məsafədən təhsil almağa davam edənlər isə dərsi hər hansısa proqrama qoşulmaqla keçməyəcəklər. Onlar teledərslər vasitəsilə zəruri biliklərə yiyələnəcəklər. Müəllimlərdən onlara onlayn dərslər keçməyi tələb edə bilməzlər. Müəllimlər əgər siniflərdə dərs keçirlərsə, onlar onlayn qaydada dərs keçmək kimi bir öhdəlikləri yoxdur, amma özləri istəsələr, könüllü şəkildə bunu təşkil edə bilərlər. Müəllimlərin dərs yükü artmadığı üçün onların əmək haqlarında da artım olmayacaq. Əgər müəllimlərin dərs saatına əlavələr olsa, o zaman əmək haqları da artacaq. Əgər ki, o müəllimin dərs yükü aşarsa, yəqin ki, əlavə müəllim köməkçi tədris heyəti daxil olmaq bilər. Qeyd edək ki, şagirdlərin qoruyucu maskalardan istifadə etməsi zəruri tələb kimi qoyulmayıb. Lakin müəllimlər məktəb daxilində mütləq şəkildə maskalardan istifadə etməlidirlər.